İndi deyirsən ki, İndi deyirsən ki, günah səndədir. Günahı boynuma alıb gedirəm. Mən axı nəyini sevmişdim sənin? Düşünə-düşünə dalıb gedirəm. Bir ovuz kül idin, ocağın oldum. Üşüyən ruhunun qucağı oldum. Ömrünün ən şirin xoşçağı oldum. Özüm öz qədrimi bilib gedirəm. Gəlmişdin üstümə dərdlə, kədərlə. Dedim insandı da, tutdum minərlə. Hardan biləydim ki, bu məsum üzlə nələr gizlədib sən? Duyub gedirəm. Günəşim sanmışdım baxışlarını. Sonradan öyrəndim naxışlarını, ağlayan sevgimin göz yaşlarını peşman qollarıma silib gedirəm. Arzular böyütdüm, baxıb görmədin. Başıma tac etdim, dəyər bilmədin. Tanıdım, utandım. Sənsə ölmədin. İçimdə min dəfə ölüb gedirəm.